cümə günü oruc tutmaq olarmı? Yəni, tək cümə günü. Yəni, 4, 5, 6 ardıcıllıq deyil. Tək cümə gününün özünü oruc tutmaq olarmı? Və bu barədə, yəni, görürsən, qardaşlar soruşur. Yəni, cavab odur ki, ümumiyyətlə, yəni, necə bilirsiniz, yəni, bayram günü, bayram günləri oruc tutmaq olmaz. Və cümə də həftənin bayramı sayıldığı üçün, yəni, bəzi alimlər deyiblər ki, cümə günü oruc tutulmur. Lakin bu barədə 3 məşhur görüş var. Birinci görüş, birinci rəy odur ki, cümə günü oruc tutmaq icazəlidir. Yəni, alimlər ixtilaf ediblər və ixtilafda 3 məşhur görüş hasil olub. Birinci görüş sahibləri deyiblər ki, cümə günü oruc tutmaq mübahdır. Yəni, tuta bilərsən və bu, bəzi hənəflərin və maliklərin görüşüdür. İkinci görüş odur ki, məkruhdur. Cümə günü oruc tutmaq bəyənilmir və bu, bəzi şafirlərin və həmbərlərin. Üçüncü görüş odur ki, cümə günü oruc tutmaq haramdır. Cümə günü oruc tutmaq haramdır, olmaz. Və bu, görüşü Şeyxülislam İbn Teymiyyə rahimahullah tərcih edib. Və səhih də odur ki, cümə günü oruc tutmaq haramdır.